bütün dünya indi koronavirüsdən əziyyət çəkir. Azərbaycan bu istiqamətdə önləyici tədbirlər görmüşdür. Məhz ona görə hal-hazırda ölkəmizdə koronavirusun yayılması o qədər də geniş vüsət almayıb. Ancaq bu belə bəladır ki, heç bir ölkə özünü tam sığortalanmış hesab edə bilməz. Hətta ən inkişaf etmiş ölkələrdə indi yaşanan böhran göz qabağındadır. Ona görə hər bir vətəndaş məsuliyyətli olmalıdır. Öz şəxsi gigiyenasına fikir verməlidir. Eyni zamanda ictimai işlərlə, ictimai nəqliyyatla məşğul olan qurumlar da tam məsuliyyətlə bu işləri görməlidirlər ki, tam dezinfeksiya aparılmalıdır ki, yoluxma hallarının sayı çox olmasın. Və əminəm ki, bu sınaqdan da dövlətimiz və xalqımız üzü ağ çıxacaqdır.